44 günlük Vətən müharibəsində Füzuli Xocalı orada gedən döyüşlərdə iştirak etmiş. Oktyabr ayının 9-u Füzuli rayonunun mərkəzində ağır arteriyel nəticəsində sağ əlindən 3 yerdən qəlpəsi tezdə sınıflar başında kontuzlar əmələ gəlmişdi. Kanalımıza müraciət edən Gədəbəy rayon sakini 2-ci Qarabağ qazisi Sakit Abbasov bildirir ki, o əmək qabiliyyətini itirdiyi üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə pensiyası ilə bağlı müraciət edib, lakin indiyənədək əlillik dərəcəsini ala bilmir. Qazimiz deyir ki, heç bir yerdən gəliri və yaşamaq üçün isə yeri yoxdur. Çətin şəraitdə yaşayan qazimiz ölkə rəhbərliyinə müraciət edərək ona köməklik edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. 44 günlük Vətən müharibəsində Füzuli Xocalının orada gedən döyüşlərdə iştirak etmiş. Oktyabr ayının 9-u Füzuli rayonunun mərkəzində ağır arteriyel nəticəsində sağ əlindən 3 yerdən qəlpəsi tezdə sınıflar başında kontuzya əmələ gəlmişdir. Bir il ərzində müalicə almışam. Xəstəlik haqqında şəhadətnamə, travma haqqında rayiş, bütün hər sənədlərim var, valibliyətə yararsı yazıblar. Canan Vali Başkomandanımız tərəfindən 3 dənə medal Füzuli rayonu işğaldan azad olunmasına görə cəsur döyüşçü və vətən müharibəsi iştirakı ilə medalla təltif olunmuşam. Bütün sənədlərim var, Əmək və Sosial Müdafiəsi Nazirliyinə gedirəm, orada məni yola salar, get yaxşı olacaq, get yaxşı olacaq. Keçən həftə getdim, orada dedilər 6 ay gözləməlisən. Valla mən imkanım yoxdur, küçələrdə qalmışam, qalmağın yerim yox, yurdum yox. Xahiş edəm Cənab Prezidentimizdən, Ali Başkomandanımız, Cənab Prezidentimiz İlham Əliyevdən, 1-ci xanım Beylivən, xanım Əliyevədən. Xahiş edəm ki, qaziyə köməkdarlıq edəsiniz. Tapşırıq verəsiniz ki, Əmək və Sosial Müdafiəsinin naziri Cənab Sahib Babayev, qazi niyə belə haqsızlıqlar edirlər? Get gəl, get gəl, bütün sənədlərim var mənim. İndi mən isə dövlətimizdən heç bir pensiya almıram, nə işlə məşğulmam. Hərbi bilet yazıblar yararsız. Sosial Müdafiəsinin naziri Cənab Sahib Babayevdən xahiş edirəm ki, mənim əlimi təsdiq eləyəsiniz. Valla mən küçələrdə qalmışam, heç bir yerdə işə götürmürlər, eləmirlər. Deyirlər sən yararsızsan, səni işə götürənməli, əlində qalsa başında kontuziya. Sizdən xahiş edirəm ki, öz tapşırığınızı verəsiniz ki, qazi belə incitməyin, eləmin, qazinin əlini təsdiq edin. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə şəxsin sağlamlıq vəziyyətində əlillik əlaməti olduğu halda əlillik təyinatı aparılır. Gədəbəy rayon sakini Abbasov Sakit İmranoğlunun da sağlamlıq vəziyyətində əlillik əlaməti yoxdur. Həm elektron sistemə daxil edilən göndəriş, həm də Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin həkim ekspertləri tərəfindən əyani müayinə əsasında Sakit Abbasovun əlilliyinin qiymətləndirilməsi aparılıb. Onun orqanizmində əlillik təyinatına əsas verən funksional pozuntu müəyyən edilməyib. Bu səbəbdən də Sakit Abbasova əlillik təyinatı aparılmayıb, deyə Tural Qurbanov bildirib.